Salam, Azadlıq Radiosunun televiziya xəbərlərində xoş gördük sizləri. Ötən həftənin olub keçənlərinə nəzər salırıq. Olaylar isə bunlardır. Bakıda gənclər İsmaylıdan silahları çəkin dedilər. İsmaylı oyaqdır, vətən ola dayaqdır. İsmaylıdakı olayların arxasında nə dayanır? Əhaliyə zülüm edirlər, yaşamaq qeyri-mümkündür. Bu olmalıydı. Azərbaycan ordusunda daha bir əsker ölümü. Bunu mən vermişdim vətənə əsker. Mən bunu verməmişdim ki, cındırın içində gəlib, tonib qapıma çıxıb gedərlər. Azərbaycanda bir-birinin ardınca baş verən etirazlar inkişaf və çiçəklənmə ilə fəxr edən ölkə iqtidarına siqnallar verir. Siqnallar verir ki, ölkədə heç də hər şey rəsmi medianın təqdim etdiyi kimi deyil. Ciddi iqtisadi və sosial problemlər var. Yanvarın 26-sında Bakı küçələrinə çıxan adamların sözü də birbaşa iqtidara idi. Problemləri həll et, etiraz edənlərin üstünə silah çəkmə. İsmaylı oyaqdır, vətən ola dayaqdır. Öz qanımızdır, öz qanımızdır ki, şəhərə vurursunuz. İsmaylı oyaqdır, Bakı ona dayaqdır. İsmaylı oyaqdır. Yanvarın 26-sında ictimai fəal gənclər Bakıda etiraz aksiyası keçirdilər. Silahları üstümüzdən çəkin tələbi ilə. Aksiyaya qatılanların sözlərinə görə məqsəd İsmaylıda və daha öncə Binə Ticarət Mərkəzində baş verən etirazlara sərt müdaxiləyə diqqət çəkmək olub. Ölkədə artıq narazılığa insanlar dözmür bu narazılığa. İsmaylı ayaqdır. Bakı ona dayaqdır. Qaşıdır bayaq. İtələm oxu! Aksiyanın öncədən fəvvarələr meydanında keçirilməsi planlaşdırılsa da, polis və mülki geyimlilər ərazini nəzarətə götürmüş, meydana giriş məhdudlaşdırılmışdı. Gəlin o biri, alternativ yollardan istifadə edin. Keçir, gəlmir. Ərazidə su şırnağı maşını da vardı, bir neçə iri tutumlu avtobuslarda dəbilqəli polislər də. İsmaili yetməyib! Qeyrətimiz yetməyib! Bu hakimiyyət hamilə elə bilmir ki, sizi çox istəyir. Yollar, körpülər düzəldir. Xeyr, onlar orada nə qədər pul mənimsin, milyonlar, milyardlar qazanır. Axı, haradadır o pullar? Niyə bizə çatmır? Niyə səhərdən axşama kimi işləyir? Bir ay 200 maraqdan ötürür. Niyə? Niyə? Gəlin bura! Gəlin bura! Ağır olsun beni polisə! Ağır olsun! Gətir, gətir! İlk şüarlar sahil bağında səsləndi. Elə həbslər də orada başladı. Olaylar paytaxt sakinlərinin gözü önündə baş verirdi. Bu cavan uşaqlarımızı vururlar, ürəkləri gedir, başları yarılır. Nəyə lazımdır belə şeylər? Nəyə lazım? Bunu sülh yolu ilə həll eləsinlər. Buraxın məni! Valla, mən pis baxıram, pis oluram o uşaqlara ki, belə vururlar. Öz başımdır, öz başımdır. Heç kim buraq, həşələ yıxın buraq. Qaldı, keçin bir yıxılır. Vururlar bugün qaynım. Aksiyada saxlananların olduğu avtobuslardan birinə mənşəyi bilinməyən və qaz olduğu güman edilən maye vurulduğundan insanların nəfəs almasında çətinlik yarandı. Çıxın qırağa, çıxın, xayiş edirəm, çıxın qırağa. Bu qazdır, deyə bilərsiniz. Qaz yoxdur, maşın tüsüsüdür, maşın tüsüsüdür, qaz da yox. Çəkmiş. Etirazçılar fəvvarələr meydanında da şüar səsləndirdilər. İlham Rəddol!
Kalkma yer yalanına. Kalk buraya, ben el çektireyim. El çek, çözdüm, geldim. Daha sonra aksiya bulvarda devam ettirildi. Saxlananlarla bağlı rəsmi məlumat yoxdur. Aksiya iştirakçılarının məlumatına görə azı 50 nəfər etirazçı saxlanıb. Əlihan, sərbəst toplaşma haqqında qanunun tələblərini pozursunuz. Xahiş edirəm, dağılışın. Əks təqdirdə barınızda qanunu tədbir görəcək. Dağılışın. Namaşaq qaldı. Bakıda silahları sümüzdən çək deyənlər həm də İsmayılını nəzərdə tuturdular. Etirazçılarla hakimiyyətin baxışları növbəti dəfə üst-üstə düşmürdü. Rəsmlər İsmayılda baş verənləri xırda məişət hadisəsi kimi təqdim edirdi. Lakin müxalifət düşərgəsində və sosial şəbəkələrdə tamamilə başqa fikirlər səslənirdi. Bəs əslində nə baş verirdi İsmayılda? Mənim döncəlçədən heç bir xəbərim yoxdur. Mən yalnız əz satıram burada, mən çıxmamışam rayondan sonra. Sanki mərkəzdəki səs-küy İsmayılı bazarının sakitliyini poza bilməyib. Amma sakinlər deyir, bu bazarın elə həmişəki halıdır. Etirazlı ya etirazsız. Bir dənə heyvan, 70 yolu heyvanı 5 günə sata bilmirəm. Demək, əhalidə pul yoxdur ki, bu heyvan alınmır, ət alınmır. Ağaləkbər Hüseynov bir günə 12 kilo ət sata bilir. Gündəlik qazancı 5 manat ola ya olmaya. Hadisələri izləməsə də rayonun sosial problemləri ona yaxşı tanışdı. Amma təkcə ona yox. Ayaq yolu uçub, yıxılıb küçüyə. Gedir onu ki, ay dayı, mən 800 dənə kubik gətirib 500 dənə. Bura kubikdə təzə tuvalet düzəldəcəm. Onu deyir ki, bizim arıqda yoturumuzda 2000 dollar ver, sonra getdik. Burada insanların ayaqları palçıq, özləri problemlər içində qaldığı vaxt mərkəzdə etirazçılar polislə üz-üzə qaldı. İsmayıllıda kütləvi etiraza səbəb nə oldu? Yerli telekanallar deyir, kiçik bir maşın toqquşması və xuliqanlıq hadisəsidir. İsmayıllı şəhərində adi bir qəza hadisəsi baş verib. Necə olur ki, qış gecəsində evlərində dincələn insanlar qısa zaman kəsiyində bir xuliqanlıq hadisəsinə görə küçələrə axışırlar. Qəza şahidinin dili ilə olay belə oldu. Çıraq motelini idarə edən Emir Şəmsəddinov, dostu Elməddin Məmmədovla birlikdə taksi sürücüsü Ramil Bəkirovu döyüb, sonra İsmayılları söyərək təhqir edib. Bozdum ha, şala saldım. Niyə burada? Sərxoş mu deyəsən? Sakinlər deyir ki, bu hadisə birinci dəfə deyildi. Üçüncü dəfə. Üçüncü təkrar. Cavabı verəcək təkrar. Heç kəs bağlamır. Hər kiçik qəzadan sonra insanlar maşını yandırırmı? Yanğın söndürənlər gəldilər söndürməyə. Onlar da cəmaat etiraz elədi ki, söndürməyəcəksiniz. Yəni, qoymayacaq söndürməyə. Yəni, niyə məhz bu bina yandırıldı? Niyə? Çünki onlarındır. Onlarındır. Otel onlarındır, ona görə. Otelin yiyəsi onlarda ona görə dayanır. Adı nədir onun? Fonlu. O adını bilmirəm. İcranın qardaşındır. İcra gəlində. O kim onlarındır. Yanvarın 23-də etirazçılar əvvəl rayonun girişindəki çıraq motelini yandırdı, sonra bir az aralda icra hakiminin evini daşqalaq etdi. İcrazın səbəbi bu yanan yer əxlaqsız xana idi, əxlaqsızlıq yuvası idi. Ona görə. Keçin görə zəhmət olmasın, durmayın da, keçin yanmışsın. Çevik polis alayının daxili qoşunların qüvvələri şəhəri bütünlüklə əhatəyə almışdı. Eləmək lazım oldu, qurtardı da. Bu cavanları götürün, çıxın gedir. Fasilələrlə qarşıdurma da yaşandı. Polis əvvəl çox təzyiq etməsə də, sonra döydü də, qazla göynətdi də, tutdu da. Müraciət, kimi müraciət edir? Nətər müraciət edirik? Bu cəmaat müraciət eləmir ki, bizim uşaqlarımız pul almır bizim. Sakinlər gah rahat sözlərini deyir, gah da icra hakimiyyətinin həndəvərindən qovulurdu. Polis gözyaşardıcı qaz, rezin güllələr, su şırnağı və sər vasitələr işə salıb etirazçıları icra hakimiyyətinə yaxın buraxmadı. Hadisələr əsasən icra hakimiyyətinə gedən Axundov küçəsində baş verirdi. Əhaliyə zülüm edirlər, yaşamaq qeyri-mümkündür. Bu olmalıydı, bu olmalıdır. Kimlərsə gəlib işləyirlər İsmaildə, bütün zamanlar deyil, kuruqa çıxın hamısı fəhlələrdir. Rüşvətxoruq başalıb gedir, bunu bilirəm. Bir ispravka gelsen deri 20 manat ver. Bezirlər, nə qədər bezmək olar, nə qədər
insanlara əziyyət vermək olar. Ona görə də bunlar pik nöqtəyə gəlib çatmağını özləri şərait yaratmamalılar. İsmayıllı rayon icra hakimiyyətinin başçısı Nizam Ələkbərov etirazların yol nəqliyyat hadisəsi zəminində yarandığını və sakinlərlə arasında problem olmadığını deyir. Əhali ilə çox sıx şəkildə işləmişik. İsmayıllının 105 kəndi var və mən onların hər birində olmuşam. Ümumiyyətlə, bu vaxta qədər əhali ilə mənim aramda heç bir narazılıq, narazılıq olmayıb. İsmayıl həmişə hər şeylə, taxılı ilə tanınıb, üzümü ilə tanınıb, heyvandarlığı ilə tanınıb, bütün böyük axsaqqallığı ilə tanınıb. İndi o şeylər götürülüb hamısı. Hamısı götürülüb. Hamısı hər-hər çıxır ki, gedib orada durum görüm. Kimin iki meşoğu olacaq, çiğnimdə aparım, harasa düşürdüm mənə 20 qəpik bulmuş. İşsizlik, pulsuzluq, evsizlik, ümitsizlik. İndi İsmayılların sosial problemləri siyasına daha bir qayğı artırıldı. Saxlanılan etirazçıların sayı və aqibəti. İsmayıllı icra hakimi ixtişaşlar zamanı istifa tələb edənlərə nə cavab verir? O öz sözünü Azadlıq Radiosunun müxbirinə deyir. Azadlıq.org saytında müsahibəyə həm baxmaq, həm də oxumaq olar. Hatırlayırsınızsa, etirazlar əsker ölümü ilə başladı. Milli ordunun əskəri Ceyhun Qubatovun məmmalı ölümü minlərlə adamı Bakı küçələrinə çıxmağa, əsker ölümlərinə son deməyə vadar etdi. Rəhmətli Qubatovun faciəvi aqibətini yaşayanlardan biri də Elşən Novruzovdur. Əskərliyə çağrılandan 2 ay sonra ölüb, 5 aydır istintaq gedir. Amma deyiblər, öz əcəli ilə ölüb. Valideynlər deyir, boynunu qırıblar. İndi də hərfi mənada deyirlər ki, öldü var, döndü yoxdur. Oğullarının qatilləri cəzalandırılana qədər. Çığırdıq, bağırdıq, sözümüzü işidən olmadı. Bunu mən vermişdim vətənə əsgər. Mən bunu verməmişdim ki, cındırın içində gedib, tonib qapıma çıxıb gedərlər. Heç olmasa deyərlər, əsgər kimi paltarı da yoxdur. Bunun hanı heç olmasa forması ki, millət gəlib yasayırlar. Bir baxaydı, görəydi ki, bu əsgərdir mi, yoxsa küçədəki bir kimsədir. Belə deyə bilət olar. Övladı Elşən Novruzov sağlam hərbi xidmətə yola salan ata 2 ay sonra onun ölüm xəbərini eşidib. Ölüm xəbərini eşidən ata o gündən bəri saysız-hesabsız suallar içindədir. Tərtər rayonunda hərbi xidmətdə olan Şəmkir şəhər sakini Elşən Novruzov 2012-ci ilin avqustunda vəfat edib. Əskərin valideynləri deyir ki, övladları idmançı olub və heç bir xəstəlikdən əziyyət çəkməyib. Ölüm hadisəsindən isə 5 ay keçir. İstintaq əskərin xəstəlikdən öldüyünü təsdiqləsə də, atası Nəriman Novruzov bununla razılaşmır. Ekspertdə də təyin tələb elədim, dedim uşağın sənədlərini gətirib baxacağam. Sən nə əsas üzrə ekspert aparırsan? Gətirəndə dedim, bunu rengin kağızında qoyum bura. Bəlkə bunun boynunda zərbə var, udar var, qırıq var. Sonradan önce bizə məlumat çatdı, həmən dəqiqə biz bilmirik. Ondan sonra bizə deyirlər, şuan boynundan vururum göz qabağında. Biz deyirdik, indi şişib da, qaralıb şişib da. Biz demirdik ki, boynundan vurub qırıb bunu. Mən elə boynunu da tələb edirdim ki, rengini çıxardım qoyun solusuna. Hələ də yoxdur. Mərhum əskərin anası Səlbi Novruzova oğlu ilə sonuncu görüşü xatırlayır. Uşağa nə eləyiblər, buradan yuxarı eləyiblər. Və sonra mənə məlumat çatdı ki, Elşəni boynundan vurublar iki dəfə, üçüncü də. Basıb qırıb, afsir, öz afsiri, bölük komandiri uşağın boynu basıb qırıb. Demirlər. Bunu mən dəfələrlə soruşmuşam, mənə deməyiblər onun adını. Çasta da getdik, yenə demədilər adını. Mən uşağa, sonradan iki gündən sonra uşağın yanına yenə girdim. Həkimə dedim ki, aç uşağın gözünə baxın. Uşağın gözünü belə mən açdıranda uşağın boynu belə düşdü. Tez həkim belə düzəltdi. Özü düzəldi belə. Özü tez belə düzəltdi ki, yəni mən hiss eləmirəm. 800 gün məni aldatdı. Uşaq yaşayır. 29-unda da şu an uşaq. Bəli, Papalindəki hospitalda.
29-u da səhər-səhər 8-də mal zəng vurdu, verdi ki, güya uşağınız ölüb, gəlin aparın. Uşaq halbuki çoxdan ölmüş. Uşaq əsgər ölümü ilə bağlı 5 aydan çoxdur cinayət işinin açıldığını deyən Nərman Novruzov istintaqın gecikməsindən narazıdır. Bir neçə dəfə hərbi prokurorluqda olan Nərman Novruzovu yanvarın 29-unda Azərbaycan Respublikasının hərbi prokuroru Xanlar Vəliyev qəbul edib. Bizi Xanlar Vəliyev qəbul elədi. İşə təzdən baxılacaq. Nə oldan ayağa kimi o kişiyə cavab verəcəklər. Mən bu işi buraxmaram. Mümkün deyil. Qatil üzərə çıxana kimi. Cinayətkarlar. Biz ata, ana, oğlumuzun və yolunda ölməyə hazırız. Biz burada səs qaldırdıq ki, Xanlar Vəliyevdən xahiş elədik ki, kimlər səhv iş görüb bizim oğlumuzun öldürülməsi barəsində, onlar cinayətə cəlb olunsun. O, hamısında razılaşdı, əmrini verdi. Respublika Hərbi Prokurorluğundan bildirirlər ki, əsgər Elşan Novruzovun ölümü ilə bağlı araşdırma aparıb, məlumat verəcəklər. Limon, çay və dadlı tərəvəzi ilə məşhur olan Lənkəran. Lakin ötən həftə bu şəhəri gündəmə gətirən səbəbin kənd təsərrüfatı mallarına heç bir aidiyyəti yox idi. Adın hallanmasına görə Lənkəranlılar ilk növbədə Müsavat Başqanı İsa Qəmbərə minnətdar olmalı idilər. Müsavat Başqanı birinci cəhddən Lənkərana gedə bilməmişdi. Şəhərin girəcəyində bir qrup agresiv adam onun yolunu kəsmişdi. Yanvarın 28-də İsa Qəmbər Lənkərana ikinci səfər cəhd etdi. Yenə də uğursuz. Bəs bu dəfə onun qarşısını kim aldı? Burada belə toplanmaq artıqdır. Siz saxlayın. İki nəfərdən, üç nəfər, ekibar, 10 nəfər, 20 ekibarla belə getmək bu mümkün. Açın, çıxar gedin. Açın deyəndə buyurun ki, yolda maşınlar o cür gedir. Sür! Göstəriş. Bu yol polisinə və əlavə polis qüvvələrinə buraxılıb. Onları göstəriş ondan ibarətdir ki, İsa Qəmbər Lənkərana buraxılmasın. Söhbət ondan gedir. Başqa heç bir zadı yoxdur. Və 2-2 buraxır, 300 buraxır. Bu nə deməkdir? İnsanlar gəlib dayanıblar, insanlar da keçməlidir. Və Azərbaycan vətəndaşı da yolu bağlayıblar. Nə üçün bağlayıblar? Gün orta çağı və fövqəladə vəziyyətdir mi masalıda? Mən zəhmət olmasa münasibət bildirərdim. Bu maşınlar niyə saxlanılır? Maşınlar saxlanılmır. Maşınlar boyunca bir daha deyirəm ki, bu istiqamətdə kolon şəklində idarə olunması olmaz. Bugünkü istənilən vaxt hər hansı bir hadisə baş verə bilər. Tək-tək buraxasınız. Tək-tək deyəndə keçinlər, 2-3 keçinlər. Amma mən eşitdim bu bayaq rəis, bu polislərdən biri dedi ki, İsa Qəmbər olan maşını buraxmayın. Qəti sürətdə buyursun keçsin. İsa maşını hansısa buyursun keçsin. Kimdir ki onları kimsə? Sözü təqdim edə bilərsiniz. Bugünkü sual verdi, sualca cavab verdi. Yox, kimdir? Biləkdə kim? Orada kim olduğunuzu deyin də. Mən müsahibə vermək məqsədi ilə demədim. Bugünkü bir daha deyirəm ki, burada belə toplanmaq artıq. Çox uzağa getməyin. Mən gücümdən olmuşam. Bir keçirə Ermənistana gedirdim, ondan olmuşam. Yəni, rahat da olsa laf var onlar. Çəkəcək, tamam. Bilmirəm də sağ zəng gəlib. Gəlmirəm. Silahət var.
Aydın məsələdir ki, Lənkəranda da yolları sökməklə, yolları sökməklə, ekskavatorlarla, camaatı ayağa qaldırmaqla təxribatlar törətmək istəyirdilər. Əslinə qalsa bu dəfə təkcə bizə yox, hamıya qarşı hörmətsiz deyilədilər. Həm məni Lənkərana dəvət edənlərə qarşı hörmətsiz deyilədilər. Həm də jurnalistlərə, ziyalılara, hər kəsə hörmətsiz deyilədilər. Və indi də ara qarışanlar yenə də var. Ona görə də söhbətimizi qərargahda davam etdirəcəyik. Eşq olsun, təşəkkürəm hamıya. Getdik. Obyektiniz kimin adınadır? Obyektiniz kimin adınadır? İcra bahçesinin. Uşaqlar inanırlar ki, hər il ayrıcında onlara hədiyə gətirən Şaxta baba həqiqətən də mövcuddur. Sonradan böyüyəndə çoxumuz bu fikri heç dəyişmək də istəmirik. Bir şərtlə ki, növbəti süjetimizin qəhrəmanı kimi yeni il əhvalatı yaşamayaq. Şaxta baba hədiyəsi gözləyən 3 uşaq anasının yeni il əhvalatı. 2012-ci ilin dekabrın 31-i təkcə ilin yox, həm də Mehraç Məmmədovanın etilin politilin zavodunda son günü olub. Sex rəisi ona bayram hədiyəsi olaraq işdən çıxarıldığını deyib. Yanvarın 7-sində direktorun evinə göndərdiyi məktubda yazılıb ki, Məmmədovanın işdən çıxarılması həmin ştatın ixtisarı ilə bağlıdır. Bir ildir mənə deyirlər, sakraşeniyə düşmüsən, sənin iş yerin yoxdur, halbuki mənim iş yerim heç bilmirəm haradır. Mən gah çənlərin üstündə işləyirəm, gah harada boş yer var, orada işləyirəm. Mən indi turdavoyun kopiyasını alandan sonra baxmışam ki, məndə absorbiya iş yeri gedir. Mənə deyirlər, efirdir iş yerin, səni efirin iş yeri sakraşinə düşüb, sən işdə olmamalısan. Harada gəldi, mən işləmişəm. Bu kislatalı, zəhərli yerlərdə işləmişəm. Neçə vaxtı da məni, bir ildir də bunlar əsəbdən məni öldürür. Üç uşağı ilə yataqxanada 16 kvadrat metrlik bir otaqda yaşayan Məmmədova evin tək qazanc gətirənidir. Deyir, məktub gələndən sonra iki dəfə Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevaya məktub yazıb, ancaq heç bir xeyir olmayıb. Deyirlər, gəl kompensasiyanı götür, çıx işdən. Çağırdı, dedi ki, izah elə görüm, sən niyə ərizə yazıb 5 aylığı almırsan? Mən ona dedim ki, mənim vəziyyətim pisdir, mən uşaqlarımı saxlaya bilmərəm. Mən nə ilə saxlamalıyam uşaqlarımı? 5 aylığı nə pul eləyir ki? Mənim ayda aldığım 300 manatdır. Mədir 5 aylığı al get, yoxsa səni məcburi şəkildə işdən çıxaracam. Bunlar məni heç cürə başa düşmədi. Dedilər ki, zavoddan çıxmalısın. Adam sayı azalmalıdır. Mehraç Məmmədovanın sözlərinə görə bu tərz işdən çıxarılan tək o deyil. Çoxu boyun əyib heç şikayət də etmir. Zavodda ixtisarlar isə son illərdə Azərkimya İstehsalat Birliyi neft şirkətinə tabi olduqdan sonra başlanıb. Neftçilərin hüquqlarının müdafiə təşkilatının sədri Mirvari Qəhrəmanlı deyir ki, bu ixtisarlar neft şirkətinin ümumi işçi sayının çox olmasına görə aparılır. Amma qanunlara uyğun olmadan. İnsanları anlatmayıblar ki, onlar nəyə qol çəkirlər, nəyə görə getməlidirlər, onların taleyi necə olacaq və s. Xüsusi imtiyaza malik olan işçilər var ki, onları işdən çıxartmaq, ixtisara salmaq olmaz. Tək analara aiddir, tək övlət böyüdən, şəkərli xəstələrə aiddir, iş yerində peşə xəstəliyə tutulmuşlara aid və s. Bir çox məqamlar var ki, bu insanlar işdən çıxarıla bilməz. Ən çox qanun pozuntusundan ibarət o ki, dəfələrlə bizə daxil olub ki, İxtisar adı ilə insana ərizə yazdırıb çıxardıbla yerinə başqasını götürüb bu. Mirvari Qəhrəmanlı işdən çıxarılmalarda işə götürənin məsuliyyəti kimi işçinin günahının da çox olduğunu deyir. İnsanlar öyrənmək istəmirlər, hüququnu bilmək istəmirlər. Bir kəsdən sorğu aparsan, soruşsan ki, Azərbaycan Əmək Məcəlləsini bilirsənmi? Açıb oxumsanmı? Heç onu götürmürəm. Səni işə qəbul edərkən əmək müqaviləsini açıb oxumusan, orada nə yazılıb? Sən hansı işləri görməlisən, sən nəyə məsuliyyət daşıyırsan, hansı müddətə bağlanıb? Azərkimya İstehsalat Birliyinin İctimaiyyətlə Əlaqələr Departamentinin rəisi Rəhman Nurxan birliyə daxil olan zavodlarda işdən çıxarılmalarla bağlı deyir ki, heç kim planlı şəkildə işdən çıxarılmır. Ümumiyyətlə, zavodlarda kütləvi ixtisarı yoxdur. Planlı şəkildə işdən çıxarılma yoxdur. Olan heç birinə işdən çıxmaq təklif olunmur. Heç nəyə də kör-körana qol çəkdirilmir. Hamısı ancaq təklif olunur işlər. Bir iş razılaşmadı, başqa bir iş.
Ona da razı olmadı. Daha başka bir iş seçim verilir. Ve sonra bu adam görür ki işleyebilmiş ya taksi. Seyahate imkan vermiyor ki o taksi. O işte işlesin. Ya taksi umumiyetle istenmek için taksi temiz havada olsun, soğuk havada olsun kabinet iş isteyir. Onu da görür ki alınmır. Onda özü ezresini yazır işten çıkmak için. Hiç kez mecburen işten çıkarılmaz Emek Hanım. Hiç kez. 51 yaşlı Mehraç Məmmədova deyir, bir ildə işdə qalsa gələn ildən təqaüdə çıxacaqdı. İndi işə geri qaytarılmasa, təqaüdə çıxması üçün hələ 7 il gözləməli olacaq. Bu verilişin də sonuna gəldik. Deyib göstərdiklərimiz bitdi deyə yox, vaxtımız başa çatdı. İndicə söhbətini açdığımız hadisələrin inkişafı, Azərbaycanda və dünyada baş verən başqa hadisələr haqda ətraflı, daim yenilənən azadlıq.org saytında oxuyun, dinləyin, baxın, forumlara qoşulub fikirlərinizi bölüşün. Maraqlı videoya və ya fotonuz varsa bizimlə bölüşün. Simsiz Teleqraf rubrikamızda indi həftəlik müsabiqələr keçirilir. Ən maraqlı görüntülərin müəlliflərini kamera ilə mükafatlandırırlar. Sağ olun, salamat qalın. Azadlıqda qalın.